Salam, axşamınız xeyir olsun. Toplumun nəbzinə baxırsınız. Mən Şahnaz Bəylər qızının təqdimatında. Bugün studiyamızın qonağı İqbal Ağazadədir, Ümid Partiyasının sədri. İqbal bəy, xoş gördük sizi. Xoş gördük. İqbal bəylə gündəmdə olan mövzuları müzakirə edəcəyik. Sizlərin də sualınız varsa YouTube kanalımızın chat bölməsinə yaza bilərsiniz. Eləcə də sizdən bir xahişimiz var ki, belişimizi bəyənin, paylaşın ki, daha çox tamaşaçı İqbal Ağazadə ilə söhbətimizi izləyə bilsin. Eyni zamanda YouTube kanalımıza abunə ola bilərsiniz, əgər indiyə kimi abunə olmamısınızsa. Biz də söhbətə başlayırıq. Elə gəlin, müstəqillik günüdür bugün, müstəqilliyin bərpası günü. Bundan başlayaq. İlk dəfə də 32 il keçir həmin o müstəqillik haqda, Konstitusiya aktının qəbulundan. İlk dəfə ki, dəfədir ki, Azərbaycan vətəndaşı torpaqlarını tam şəkildə, rəsmi şəkildə hansı ki tanınmışdı beynəlxalq təşkilatlar tərəfindən, xüsusən BMT tərəfindən həmin sərhədlər daxilində tam şəkildə qeyd edir o torpaqlara nəzarət, suverenlik artıq birbaşa Azərbaycanın əlindədir, nəzarətindədir. Siz necə, hansı ovqatda qarşılayırsınız bu ili? Təşəkkür edirəm. Mən də Azərbaycan xalqına, o cümlədən toplum televiziyasından izləyicilərini, tamaşaçılarını və kollektivini müstəqilliyin bərpa olunması münasibətilə təbrik edirəm və doğrudan da çox möhtəşəm bir günlər yaşayırıq. 32 ildə ilk dəfədir ki, biz müstəqilliyimiz bərpa olunandan bu yana ərazimizin hər bir qarşında suveren hüquqlarımızın bərpa olunduğunun şahidiyik və tarixdə bu qədər bir ömrə, kiçik bir ömrə bu qədər hadisələri yerləşdirməyin özü də çox çətindir. Həm SSR dövrü, həm SSR-nin dağılması, müstəqilliyin bərpa olunması, sonra müharibə, sonra işğal, məğlubiyyətlər, sonsuz məğlubiyyətlər və həm də ardıcıl bir-birindən çox dəhşətli dərəcədə məğlubiyyətlər və sonra birdən-birə 2020-ci ildə 44 günlük 2-ci Qarabağ savaşı, dövlət sərhədlərinin bərpası və nəhayət 15 oktyabrda Azərbaycanın bütün ərazilərində suveren hüquqların bərpa olunması. Bunu bilmirəm, bir ömrə sığdırmaq mümkündürmü, mümkün deyilmi, amma hər halda biz nəsil bunu yaşadıq və bugün doğrudan da mənim üçün xoşbəxtçiliyin zirvəsidir. Mən böyük mənada çox xoşbəxtəm ki, Azərbaycan bu cür yaradan, bu cür ağrıdan, acıdan qurtulub. Bəlkə bunu tarixin içində yaşadığımızdan obyektiv qiymətini verə bilmirik, bəlkə bunun xoşbəxtliyinin də nə olduğunu hələ dərk edə bilmirik və ya o zonada əhalimiz yaşamır deyə, insanlarımız yaşamır deyə, hələ gedib birbaşa təmasda olmuruq deyə dərk etmirik, amma bu dəhşətli bir hissdir, dəhşətli bir sevincdir. Çünki o zonada yaşayanlar, hətta Sovet dönəmində olanlar, mən xatırlayıram, çox uşaq idim o zaman, amma Füzuli rayonunun marşrut avtobusları Bakıdan Füzuliyə indiki Xocavənd rayonunun ərazisindən keçib gedirdi birinci dönəmlərdə. Sonra Sabirabad yolu ikinci yol açıldı 76-cı ildə səhv edirəm. Mən çox uşaq idim, 6-7 yaşım var idi. Onda biz hətta o kəndlərdən keçəndə, erməni kəndlərindən keçəndə belə avtobusda ermənilər çox olanda bizimkilərin səsi çox yavaş çıxırdı. Yer gəlmişkən, bugünlərdə bir Azərbaycanlı alim, Amerikada yaşayan, amma Azərbaycanlı alim Azər Əhmədov, bilmirəm, tanırsınız ya, yox, Cəbrayıldan, o da yazırdı ki, bir dəfə yolumuz avtobusuna Xocavənddən keçirdik, o qədərdir orada ermənilər çox idi və hər yerdə yazılar erməni və rus dilində idi və deyir, bizi atam qorxdu, dedi ki, bura elə Yerevandır ki, Yerevandan fərqi yoxdur. Bax, sonra Çartaza işləyən avtobus, Qırmızı Bazara işləyən avtobus, Tux kəndinə işləyən avtobus, biz bunların hamısını görmüşük, onlar Füzulidən keçirdi. Bəzən Bakı-Füzuli avtobusuna bilet olmayanda biz o marşrutlarla da getməli olurduq. Erməni çox olanda istər-istəməz Azərbaycanlı sərnişinlərin səsi çox aşağıdan çıxırdı. Niyə, İqbal bəy, niyə belə gərginlik yaşanırdı? Gərginlik var idi, o zonada həmişə gərginlik olub. Münasibətlər sistemi, biz çox da iddia etsək ki, çox yaxşı qonşuluq münasibətləri çərçivəsində yaşamışıq, yanlış bir şeydir. Bakının özündə, mənim uşaqlığım Bakıda keçib, Bakının özündə ermənilərin çox olduğu yerdə
həmişə konflikt olub, qarşı durum olub, heç vaxt xoş münasibətlər deyil. Həm məktəbdə, tutaq ki, müəssisələrdə, idarələrdə münasibətlər ola bilsin ki, rəsmi protokol qaydalarına uyğun münasibətlər çərçivəsində olub, amma məhəllələrdə, ermənilərin çox olduğu yerdə, çox yaşadığı yerdə həmişə gərginliklər olub və həmişə qarşı durumlar olub. Üstünlük uğrunda bir savaş olub həmişə və bu savaşda da çox təəssüflər olsun ki, xüsusilə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətində biz həmişə uduzmuşuq və orada Azərbaycan adına çox az şey olub. Və ona görə deyirəm ki, onları görən, yaşayan adamlar kimi biz çox möhtəşəm bir xoşbəxtçiliyi görürük. Yəni, əslində özlərini bir muxtar vilayət kimi də aparırlar. Muxtar vilayət kimi yox, daha çox dövlət kimi aparırdılar. Çox təəssüflər olsun ki, Sovet hökumətinin onlara verdiyi bu üstünlükdən onlar kifayət qədər yararlanmışdılar və özlərinin təkcə muxtar vilayətini yox, muxtar dövlətini qurmuş kimi yaşayırdılar. Hər yerdə erməni dilində, yazılar erməni dilində, ünsiyyət erməni dilində, azərbaycanlılarla münasibət tamam fərqli şəkildə o üstünlüklərini, say üstünlüklərini hər zaman ortaya qoyurdular. Və ona görə də hesab edirəm ki, bu dövr hələ dərk etmirik nələr olduğunu, amma tarix bunu bir daha bizə göstərəcək ki, orada insanlarımız artıq yaşayanda hər qarşında biz nələri qazanmışıq, nə etmişik. Şükür bugünə, çox şükür. Necə bilirsiniz ki, köç başlamalıdır mı artıq? Çünki o ərazilərdə əhali yaşayıb deyə, erməni əsirli şəxslər yaşayıb deyə, istədim deyim vətəndaşlar, amma onlar Azərbaycan vətəndaşlığını qəbul eləməmişdi. O baxımdan, yəni ermənilər yaşadığına görə nisbətən infrastruktur var, evlər var. Başlamalıdır mı köç? Mən onu qeyd edeyim ki, köçün başlaması üçün də fərqli bir siyasəti indidən Azərbaycan tərəfi müəyyənləşdirməli. Əvvəla, Azərbaycan tərəfi erməni əsilli Azərbaycan vətəndaşları keçmiş Sovet Respublikasının vətəndaşı kimi müraciət edib ki, kimi yaşamaq istəyirsə gələ bilsin. Yəni, reinteqrasiya prosesi üçün qapıları açıq qoyub, bu müddətli olmalıdır. Azərbaycan hökuməti bununla bağlı müddət qoymalıdır. Bu elə belə sonsuza qədər bu şəkildə gedə bilməz. Çünki bizi çevrə dövlətləri, sevməyən çevrə dövlətləri və həm də situasiyadan istifadə etmək istəyən çevrə dövlətləri var ki, istənilən vaxt Cənubi Qafqazda, xüsusilə özəlliklə Rusiya Cənubi Qafqazdan çıxmaq istəmir, çıxmaq istəmədiyinə görə də Ermənistanda baş verə biləcək hər hansı hakimiyyət dəyişikliyindən sonra Cənubi Qafqazda Rusiyanın mövqelərini möhkəmlətmək üçün həm də mövqelərini möhkəmlətmək deyərkən də Rusiyanın nəzərdə tutduğu iki yol var, ya hərbi yoldur, ya separatizm və etnik milli konfliktlərin mövcud olması şəraitində Rusiya həmişə orada olub. Ona görə də Azərbaycan tərəfi reinteqrasiyaya vaxt qoymalıdır. Bu müddət ərzində Azərbaycan vətəndaşlığını qəbul etməyəndən sonra artıq müddət bitməlidir və o proses qurtarmalıdır və ondan sonra Azərbaycan öz ərazilərində köç əhalinin yerləşdirilməsi və s. məsələlərinə diqqət etməlidir. Əhalinin köçü məsələsinə qalanda biz orada 56 kənddə, o cümlədən də Xankəndində, Xocalıda və Şuşada yaşamışıq. Şuşa və Xocalı tam şəkildə azərbaycanlıların şəhər olub demək olar ki, Xocalıda bilirsiniz ki, 7000-ə yaxın Azərbaycan vətəndaşı yaşayıb Xocalı şəhərində, onun yalnız yuxarı məhəlləsində kiçicik bir məhəllədə erməniləri yaşayıb. Şuşada 28000-ə qədər Azərbaycan əhalisi yaşayıb, orada da isə 500 ya 600 nəfər erməni yaşayıb cəmi. Yəni Şuşa və Xocalı yerli əhalisinin qayıtmaq imkanları, məcburi köçün kimi qayıtmaq imkanları böyükdür. O cümlədən də keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisində olan 56 kənddə. Lakin bu təkcə ərazi bundan məhdudlaşmır. Xocavəndin rayon mərkəzi var, Hadrutun rayon mərkəzi var, Xankəndinin, Əsgəranın rayon mərkəzi var, o cümlədən Ağdərənin rayon mərkəzi var. Ümid Partiyası olaraq biz təklif etmişik ki, reinteqrasiya prosesinin müddəti qoyulub bitəndən sonra təbii ki, ermənilər Azərbaycan vətəndaşlığını qəbul etməyəcəklər, qəbul etməmənin də nədənləri böyük ehtimalla fərqli şeylərdədir. Çünki elə Vaqif Xaçaturyanın bugünlərdə məhkəməsi gedən Vaqif Xaçaturyanın proseslərdə mövqeyini görürsünüz. O ərazidə yaşayan bütün ermənilər istisnasız halda Azərbaycana qarşı bütün cinayətləri, törədilən cinayətlərin hamısında iştirak ediblər. Əsgər kimi iştirak ediblər, işgəncələrdə iştirak ediblər, əsirlərin işgəncələri verilməsində və onlar bu məsuliyyəti bildiyinə görə heç kim bu dövrdə yenidən vətəndaşlıq qəbul edib yaşamaq istəmir. Çünki əhali bunu tanıyacaq, dünən ona qarşı vuruşub, ona işgəncə verib, onun əsirlərinə qarşı. Buna görə də hesab edirəm, geri qayıdan olmayacaq. Geri qayıdan olmayanda 100000-ə yaxın və həmin ərazidə yaşayış imkanları var. Azərbaycan hökuməti yerli icra hakimiyyətləri vasitəsilə rayonlarda, Azərbaycanın 80-ə yaxın rayonu var, o rayonlarda müraciət etməlidir. Ştablar, qərargahlar yaradılmalıdır və hər rayondan
450-500 nəfər, kim ki mənzil növbəsinə durub, kim ki orada yaşamaq istəyir, üzərinə bəzi öhdəliklər götürməklə, bəli, Qarabağla o boş qalan qaziləri orada köçürmək işi görülməlidir. Hesab edirsə ki, bu qaçqınlardan və məcburi köçkünlərdən ibarət isə köçürülməlidir. Onun üçün fərqli bir siyasət aparmaq lazımdır. Çünki, məsələn, tutaq ki, Füzulinin köçərkən 90 min əhalisi var idi. Bugün Füzulinin 134-15 min əhalisi var, tutaq ki, 140 min yaxın əhalisi var. Bu hər hansı da öz yerinə köçəcək, Füzuliyə köçəcəklər. Bunlar Xocavəndə köçməyəcəklər ki, bunlar başqaya çox ola bilər ki, nadir 3-5 nəfər köçə bilsin, amma böyük ehtimalla böyük əksəriyyət bərpa olunan ərazilərə köçəcəklər və digər. Həm də orada evlərin formasına və yaşam tiplərinə baxsanız, onların da böyük əksəriyyəti, Xankəndi istisna olmaqla böyük əksəriyyəti yaşayışa yararlı deyil. O qədər köhnəlmiş, o qədər bərbat vəziyyətdə yaşayıblar ki, bunlar o qədər ağır bir şəraitdə yaşayıblar ki, indi azərbaycanlıların gedib də bilavasitə birbaşa orada yaşamaq imkanları sıfıra bərabərdir. Onlar da təmir olunmalıdır. Çünki mən, məsələn, işğaldan azad olunmuş bir sıra bölgələrdəki ermənilər də yaşayırdı. Xüsusilə 2-ci Qarabağ savaşından sonra o ərazilərdə olmuşam, o ərazilərdə mən onların yaşadığı vəziyyəti görmüşəm. Dəhşətli, bərbat bir vəziyyətdə yaşayıblar. Yəni, deyirsiniz ki, zaman lazımdır. Zaman lazımdır, mütləq. İqbal bəy, torpaqlar azad olunur, nəzarət bərpa olunur. Amma və siz də 23 partiya prezidentə müraciət elədiniz, təbrik elədiniz və eyni zamanda daxili xarici siyasətini bəyəndiyinizi, dəstəklədiyinizi bəyan elədiniz. Siz o bəyanatı oxumuşdunuz? Bəli, oxumuşdum. Və tanış idiniz? Bəli, tanış idim. Amma orada, məsələn, insan haqlarından danışılır, dini kimliklərə, mənsub vətəndaşlara bərabər münasibətdən danışılır, demokratiya, pluralizmin təmin olunmasından danışılır. Bu şərtlər var mı Azərbaycan daxilində? Azərbaycan daxilində problemlər çoxdur. Lakin bu bəyanatın özəlliklə verilməsinin əsas səbəbi bugün, xüsusilə Azərbaycan suveren hüquqlarını bərpa edəndən sonra xarici təzyiqlərlə bağlıdır. Beynəlxalq təşkilatlar Azərbaycanın insan haqlarının pozulmasından tutmuş, demokratiya prinsiplərinin pozulmasından tutmuş, hər şeydə ittiham etməklə yanaşı, həm də Dağlıq Qarabağda bilirsiniz ki, etnik milli separatizmi dəstəkləyən qüvvələrin güya milli ayrı seçkiyə yol verərək etnik təmizləməsindən danışırlar. Bu əslində xarici dövlətlərə, beynəlxalq təşkilatlara cavab idi. Dövlət problemi belədir. Dövlət problemində müraciətlər kimə ünvanlanmağından asılı olmayaraq hər kəs öz payını götürür. Əslində, siyasi partiyaların prezidentə bu müraciəti beynəlxalq təşkilatların Azərbaycanı ittiham etdiyi məqamlarda etnik təmizləmə ilə yanaşı din ayrı seçkilikdə, milli ayrı seçkilikdə, demokratiyanın insan haqlarının olmadığı və s. məsələlərlə bağlı biz də onlara mesaj veririk ki, Azərbaycan siyasi partiyaları əslində daxili və xarici siyasəti dəstəkləməklə bugün baş verən hadisələrdə xalq olaraq, hakimiyyət, müxalifət olaraq bir yerdədir. Məsələlərin mahiyyəti bundadır. Bilirsiniz, dövlət problemlərini həll etmək üçün bəzən şəxsi və cəmiyyət hüquq, dövlət nədir? Var dövlət problemləri, var cəmiyyət problemləri. Dövlət problemlərini həll edəndən sonra cəmiyyət problemlərini həll etmək ölkənin içərisində baş verir. Buna görə də kimsə ittiham edə bilməz ki, ölkədə demokratiya olmadığına, insan haqları pozulduğuna, azad məhkəmə olmadığına, korrupsiya və rüşvətxorluq olduğu bir müddətdə siz bu bəyanata niyə imza atırsınız, bunları görmüşsünüz. Amma sorğuluyurlar. Hə, sorğuluyurlar. Doğru da sorğuluyurlar. O da onların haqqıdır. Lakin biz də izah edirik. Mənim də vəzifəm izah etməkdir. Bugün sizin efir vasitəsindən də, digər efir vasitələrindən də izah edirəm. Bütün bunlar hamısı xaricdən olunan təzyiqlərin və hansı yerdə ki, bizim zəif yerlərimiz var, o yerdən dövləti, Azərbaycanı vurmaq istədikləri yerdə, biz də o hissələri qapatmalıyıq dövlət olaraq, vətəndaş olaraq, siyasi institut olaraq, müxalifət olaraq, hakimiyyət olaraq bircə qapatmalıyıq. Çünki dövlət bizim... Bal bəy, qapatmaq istəyirsiniz, amma axı o qüvvələr də bilir ki, zəif nöqtələr bunlardır. Demokratiya, insan haqları və sizin dediyin məhkəmə islahatı, korrupsiya. Bu sahədə zəif nöqtə olduğunu, problem olduğunu onlar da bilir. Çox zəif nöqtələrimiz var. Onlar da bilir. Yoxdur deməklə o problem həll olur mu? Yox, yoxdur deməklə biz onu həll etmək niyyətində deyilik və olmayacağını da bilir. Lakin biz onları deməklə İçəridə onların dövlətə yönəlik bu istiqamətdə qeyri-səmimi, həm də qeyri-səmimi surətdə bu hissədən vurmaq istədiklərinin qarşısına alırıq ki, dövlət üzərinə bu şəkildə gəlməyəcəksin. Cəmiyyət problemlərindən biz danışanda, cəmiyyət problemlərindən biz mövqə ifadə edəndə, sən nə zaman ki
səmimi bu məsələlərə münasibət bildirəcəksən, biz onu da hiss edəcəyik. Biz də hər birimiz insanıq və kifayət qədər də hiss edirik bu məsələlərə. Beynəlxalq təşkilatlardan da, ayrı-ayrı dövlətlərdən də bunu görürük. Lakin, yenə deyirəm, bu məsələlərdə Azərbaycan dövlətinin problemlərini həll etmək və yaxud da cəmiyyətinin problemlərini həll etmək istiqamətində deyilmir. Əksinə, Azərbaycanı zəif saldırmaq üçün, Azərbaycanın bugün suveren hüquqlarının bərpa olunduğu ərazilərdə Azərbaycan xalqının və dövlətinin haqqını əlindən almaqdan ötürü bütün bunları danışırlar. Mən bilsəm ki, onlar o bəyanatlarla və verdikləri mövqələrlə Azərbaycanda doğrudan da insan haqlarının qorunmasını istəyirlər. Mən çox böyük məmnuniyyətlə insan haqlarının qorunması istiqamətində əməkdaşlıq edirəm. Mən bilirəm ki, bu olmayıb. Amma Azərbaycana insan haqları ilə bağlı və sadaladığımız digər problemlərlə, korrupsiya, demokratiya və s. məsələlərlə bağlı tənqidlər birinci dəfə deyil səslənir. Olsun. Bu son 20 ildə həmişə səslənir. Mən Ata Heydər Əliyevin dövrünü qoyuram qırağa, son 20 ili götürürəm ki, İlham Əliyev hakimiyyət dövründə həmişə belə bir problem olubdur və həmişə də Qarabağ problemi olub. Niyə məhz problem həll olunduğu anda siz belə bir bəyanata imza atmağa ehtiyac gördünüz? Ona görə ki, bundan əvvəlki dönəm insan haqlarının qorunması, azad məhkəmələrin, korrupsiya və rüşvət xorluğunun, demokratik seçkinliklə bağlı elə sizin efirdən də tərəf müqabillərimiz olub, Yeni Azərbaycan Partiyasından da xatırlayırsınızsə, elə onlarla da münasibətdə mən çox açıq demişəm ki, bütün bu problemlər var və bu problemlər həll olunmalıdır. 20 ildir biz də bunu deyirik, 20 ildir biz də bundan ötürü çalışırdı. Lakin ölkənin bu vaxtında, ölkənin bu vədəsində və problemlərimizin... Yəni, məsələn ki, indi daha güclüdür Azərbaycan, problemi həll edir, Qarabağ məsələsini... Baxın, biz güclüyük. Amma əvvəl daha həssas idi, daha belə deyək ki, zəif və yaralı görünə bilər. 5 aydan sonra bizim insan haqları ilə, demokratiya ilə, seçki ilə bağlı mövqələrimiz ölkədəki reallıqlarla tam üst üstə düşəcək. Amma məhz bu mərhələdə Avropa Birliyi bir qətnamə qəbul edir Azərbaycana qarşı sanksiyalar tətbiq olunması, Avropa Şurası bir qətnamə qəbul edir, ayrı-ayrı dövlətlər, Birləşmiş Millətlər Təşkilatında artıq 40-a yaxın dövlət Azərbaycanla bağlı mövqəyə, Azərbaycana qarşı mövqəyə bir imza atdığı bir vaxtda, biz də belə bir vaxtda dövlətin yanında oluruq və mesajlarımız əslində ona ünvanlanıb. Yoxsa 3 aydan, 5 aydan sonra biz bu problemləri bitirəndən sonra, ki bundan əvvəl də onsuz da insan haqları üçün çalışmışıq, demişik, mövqeyimizi də açıq da ifadə etmişik, bundan sonra da ifadə edəcəyik. Siyasətçinin gücü və siyasətçinin həm də vətən qarşısında xidməti nəyi nə zaman deyəcəyini düzgün seçməkdir. Bu zaman deyiləcək söz odur. Yəni, hesab etsiniz ki, tutaq ki, 15 il, 5 il, 10 il qabaq yox, məhz indi bu bəyanata ehtiyac var. İndi çünki üzərimizə gəlirlər. İndiki mərhələdə üzərimizə həm də fərqli yerdən gəldikləri üçün, fərqli yerdən və biz bilirik ki, bu insan haqları üçün deyil. Biz bilirik ki, bu Azərbaycanın suveren hüquqlarını bərpa etdiyinə görədir. Erməninin Azərbaycandan vətəndaşlığın qəbul etməyib, Azərbaycan konstitusiyasını qəbul etməyib, Azərbaycandan köçüb getdiyinə görə bizi ittiham edirlər. Belə bir bizi, dövlətimizi ittiham etdikləri bir vaxtı. Biz də dövlətin yanında oluruq. Bu məsələlər, dövlətlə bağlı problemlər çözüləndən sonra cəmiyyət problemlərində ağa durur, ağacan durur. Biz yenə də mövqeyimiz deyəcəyik və bundan sonra daha bizim üçün mübarizə aparmaq, müxalifət olaraq mübarizə aparmaq daha rahat olacaq, daha asan olacaq. İndi qarşımızı daha problemlər kəsməyəcək. Bilirsiniz, biz müharibə şəraitində yaşayırıq. Bilirsiniz, bizim torpaqlarımız hələ işğaldadır. Orada haqqında danışmaq olmaz, bu haqqda danışmaq olmaz. Bu mərhələlər də Allah şükür geridə qaldı. Geridə qaldı. Yaxşı, hesab edirsinizmi ki, indi bundan sonra Əliyev hakimiyyəti bu problemləri həll eləyəcək və ya siz daha rahatlıqla bunu tələb edə biləcəksiniz gündəmə müxalifət partiyaları? Biz bunu daha rahatlıqla tələb edə biləcəyik, tələb edəcəyik, buna əminəm. Lakin hakimiyyət bunu həll edəcəkmi, buna əmin deyiləm. Amma əmin olmadığınız hakimiyyətə də dəstək verirsiniz. Hakimiyyətə dəstək vermirik, dövlətə dəstək veririk. Bu başqa bir şeydir. Mən dövlətin yanındayım. Dövləti bugün təmsil edən adam var. Dövlət məsələləri, yenə deyirəm, dövlət məsələlərində biraz... Bəbək, o mövqeyiniz aydındır. Tamam, Avropa Parlamenti bəyanat verir, Azərbaycan məmurlarına sanksiyalara çağırır, ümumilikdə dövlətə qarşı sanksiyalara çağırır. Amma, məsələn, o sanksiyalarda həm də tələblərdən biri insan haqları ilə bağlıdır. Ta ki, Azərbaycan iqtidarı indiki halda o insan haqları ilə bağlı problemləri həll edə bilməzmi? O nə mani olur da? Mani olan nə var? Tələblərin Qubad İbadoğlunun Azərbaycan baxılmasıdırsa, nə bilim, dindarlara təzyiqlə bağlıdırsa, bunları niyə həll eləməsin? Azərbaycanda dindarlara təzyiq yoxdur. Mən bunu bu şəkildə deyirəm.
Ama ya, etmeyin, son bir neçə ayda nə qədər inanclı şəxsin inanclı şəxslər deyil təkcə. Onlar bu və ya digər şəkildə xarici dövlətlərlə bağlıdır. Bu və ya digər şəkildə çox açıq və bunu net məhkəmə ifadə edir. Amma siz artıq hökm oxuyursunuz. Mən hökm oxumuram, mən düşüncəmi deyirəm. Bu mənim düşüncəmi də ifadə etməkdə az adam. Təqsirsizlik prezumpsiyasını yerinə yetirib yetirməmək isə mən görəvli deyiləm, prokuror deyiləm ki, mən təqsirsizlik prezumpsiyasına təkcə riayət edeyim və deyim. Amma buradan hökm oxumuram. Əksəriyyəti deyirəm. Əksəriyyəti deyəndə içərisində olmayanlar da var. Olmayanlar kim özünü də olmayanlara aid edir, o da onun haqqıdır. Amma bağlı olanlar da var və bu iddiamla tutulanlar da. Əksəriyyəti xarici dövlətlərə bağlı adamlar da çox təəssüflər olsun. Çox təəssüflər olsun ki, ideologiya ilə, xüsusilə dini ideologiya ilə bizim içərimizə girmiş bir dövlət var, İran var. Bunu açıq qeyd etmək lazımdır. Niyə onları, məsələn, tutaq ki, əgər sizin dediyiniz kimidirsə, bu haqda zaman-zaman danışırdılar neçə ildə, elə siyasətçilər də, ekspertlər də deyirdilər. Niyə onu da ölçü götürmürdü Azərbaycan hakimiyyəti, onların əl ayağını yığışdırmaq istəmirdi? Bilmem, ifadə yerinə düşdümü, biraz köbut səsləndi. Olur, bəlkə də. Niyə o casusluqda indi ittiham olunan şəxslər ki, heç onlara rəsmi ittihamda o deyilmir, narkotik ittihamından tutulurlar. Bu qədər insan narkotikda ittiham olunur. Bəzən. Bəlkə narkotik də var onun tərkibində, deyə bilmərəm, amma... Hamısına mı? Biraz da deyə bilmərəm, yəni onu, o məsələdə iddiam yoxdur, hansısa bir iddia eləyə bilmərəm. Lakin iddia edəcəyim bəzi şeylər var. Dövlət dediyimiz biraz başqa fəlsəfədir. Dövlət dediyimizdə, dövlət bəzən, tutaq ki, adamı bir şpionajlıqda, agentura sisteminə bağlılıqda ifşa eləyir. Lakin bəzən görürsünüz ki, bu ifşanın özü dövlətlər arası münasibəti gərginləşdirməmək üçün və dövlətlər arası münasibətdə hər hansı bir problem olmasın deyə bəzən görürsünüz, fərqli ittihamlar irəli sürür. Tamam fərqli heç aidiyyət olmayan. Sonra tarix üstündən nə qədər keçəndən sonra bəlli olur ki, bu tamamilə ayrı bir şey üstündə həbs olmuşdur. Amma nədir? O dövlətlərlə münasibətlər sisteminə xələl gəlməsin. Çünki baxın, əsasən diplomatik korpusun nümayəndələri ilə bunlar agentura şəbəkəsinə bağlı olur. Əgər bütün onların hamısını deyildiyi kimi açıb ortaya qoymuş olsa, məcburdur o diplomatik korpusun adamlarını belə ölkədən deport etmək üçün, persona non granta elan edib arz olunmaz şəxsimi, ölkədən deport etmək barədə konkret vaxt verə və bu da dövlətlər arası münasibətə gəlir. Azərbaycan... Bu zaten son illər gərgindir bu münasibətlər, elə deyilmə? Daha da gərginləşdirmək istəmir, görünür. Görünür, problem... Diplomatik korpus orada deyil, səfəri fəaliyyət göstərmək, bundan da gərgin... Bizim yox. Bizimlə söhbət getmir, burada olanlardan söhbət gedir. Oradakı diplomatik korpusdan getmir. Görünür, ifadə etdiyim kimi, daha da gərginləşdirmək istəmir dövlət. Amma yenə deyirəm, insanların dini inancına qarşı Azərbaycan hökumətinin elə bir ciddi problemi yoxdur. İnsanlar sərbəst şəkildə dini inancını da ifadə edir. Desəniz ki, siyasi məsələlərlə bağlı çox böyük məmnuniyyətlə razılaşır. Hə, siyasi iradəni ifadə etməyə qoymur. Amma dini inanc məsələsində... Məsələn, sələfilərin məscidi var idi, Əbu Bəkir. İndi fəaliyyət göstərir bir neçə yerlə. Amma sələfilər deyil orada. Yox, indi başqa yerlərdə. Azərbaycan dini qayda qanunlarına, dini demək komitənin də bu barədə tapşırıqları var. Məscid Allahın evidir və o hər kəs üçün açıqdır. Bu sənin məscidin, bu mənim məscidim deyə bir anlayış Azərbaycanda yoxdur. Amma bir icmadır da, orada özünü daha rahat hiss edir. O icma qeydiyyatdan keçibmi? Bu məsələ bu. Söhbət hüquqdan gedirsə, hüquqi tərəfdən yanaşacaq. O icma qeydiyyatdan gedib, sərəfi kimi qeydiyyatdan keçməyib. Yer gəlmişkən, zaman-zaman bir tənqidlər də səslənir, iddialar da səslənir ki, Azərbaycanda daha çox şiə məscidlərinə, şiə məsəbinə üstünə yanlış bir şeydir. Azərbaycanın, baxın, Qafqaz Müsəlmanları İdarəsində sünni təriqətinə xidmət edən və o təriqətə inanan şəxs şeyxin muavinidir. İkinci, Azərbaycanın xeyli bölgələri var, saymaq istəmirəm hansı bölgələri, məscidləri var, məscidləri fəaliyyət göstərir və o məscidlər üçün də heç bir problem yoxdur, açıqdır, insanlar da gedir, ibadətlərini edir. O məscidlərdə ibadətlərlə bağlı və icmanın qeydiyyatı ilə bağlı problemlər yaradır ki, onların dini inanç məsələsindən başqa bir siyasi iddiası var alt yapıda və bununla bağlı təşkilatlanma prosesi həyata keçirirlər. Və bu olur, bu istər şiələrdə də var, bu sələfilərdə də var, bu digərlərində də var. Və belə olanda hökumət təbii ki, doğru
olarak ona el koyur ve düz değildir. Ha, Bakı şəhərində tutaq ki, qarışıq icmalardır. Sələfilər də var, şeylər də var, tutaq ki, bölgələr açıqdır. Orada bilirik ki, tutaq ki, bu rayonda ümumiyyətlə sələfilər yoxdur, sünnilər yoxdur. Tutaq ki, hamısı şeylərdir, məscid fəaliyyəti. Amma tutaq ki, Bakı qarışıq bölgədir. Deyir, Allahın evi var, hər bir yerdə gedin, hansı günün hansı adında istəyirsən ibadət et, günün hansı adında istəyirsən ibadət et. Mən burada sizi niyə ayırmalıyam ki, sənin üçün bir məscid tikməliyəm, bunun üçün bir məscid tikməliyəm. Ona görə də hesab edirəm, bu məsələlərdə biraz da dövlətin yanında olmaq lazımdır. Biz, siz hal daha bütün məsələlərdə dövlətin yanında durursunuz. Mən əlbəttə dövlətin yanında dururam, hakimiyyətin yanında. Amma bundan da həm də siyasi hakimiyyətə dəstək verirsiniz. Xeyr, yanlış bir şeydir. Dövlətin yanında durmaq siyasi hakimiyyətə dəstək vermək deyil. Dövlət siyasi hakimiyyət dövlətin bütün problemlərini həll etmiş olsaydı müxalifət olmazdı. Məhz dövlətin yanında siz Azərbaycanda bugün müxalifət güclüdür mü? Var mı sualını qoymuram çünki bu ədalətsizlik olar amma ictimai siyasi vəziyyət bəzən müxalifətin güclü olub olmamasını şərtləndirir. Bugünkü gün üçün Azərbaycan müxalifətinin vəziyyəti müxalif düşüncə və müxalif fikir təfəkkür bugün zəifdir. Niyə? Çünki hakimiyyət böyük bir iş görüb. İlham Əliyev konkret olaraq böyük bir iş görüb. Azərbaycan xalqının 32 ildir müstəqillikdən ən azı bu yana 2 əsrdir 200 illik bir problemini bu və ya digər şəkildə həll edib bitirib. Buna görə də müxalif fikir bugün, müxalif düşüncə zəifdir. Amma bu gün üçündür. Sabah üçün bunun bu problem bitib, emosiyalar aşağı düşəndə, bunun sosial vəziyyəti var, bunun azad demokratik seçkiləri var, bunun insan haqları var, bunun korrupsiya rüşvət xorluğu var, bunun azad olmayan məhkəmələri var, bunun nə qədər desəniz problemləri var, fərdi və bütün bunlar hamısı yenə də müxalifətçilik düşüncəsini və şuurunu artıracaq və mübarizə yeni mərhələyə qədəm qoyacaq. Ona görə bu məsələ, tutaq ki, 2003-cü ildə müxalifətçilik çox güclüydü. Tutaq ki, 2005-ci ildə müxalifətçilik güclüydü, növbəti illərdə zəiflədi. 2020-ci ilin 2-ci Qarabağ savaşına qədər müxalifətçilik çox güclüydü. Amma hadisələr... Müxalifətçilik yoxsa müxalifət? Müxalifətçilik, müxalifət yox. Müxalifətin güclü olması üçün siyasi hüquqi baz Azərbaycanda çox zəifdir. Yəni, bir fərdi izah edəyəriniz, amma özür istəyəm... Müxalifətçilik düşüncədir, müxalifət təşkilatçılıqdır. Təşkilatçılıq bugün təşkilatı işləri, müxalifətçilik fikirdə və düşüncədə olur. Onun üçün mütləq siyasi təşkilat üzvü olmağa ehtiyac yoxdur. Cəmiyyət var, cəmiyyətin umma yanaşması var. Azərbaycanda bugün müxalifətçilik düşüncə və fikir olaraq çox aşağıdır. Amma tutaq ki, yenə deyirəm, 2020-ci ilin 2-ci Qarabağ savaşına qədər yuxarı idi. 2005-də, 2003-də yuxarı idi. Müxalifət təşkilatları da tarixin müxtəlif dönəmlərində güclü olub, indiki dövrdə zəifdir. Bunun güclənməsi üçün hakimiyyətin siyasi hüquqi bazası kifayət qədər demokratik və kifayət qədər geniş deyil. Bu baza... Bəlkə bundan sonraki mərhələdə konstitusiyaya islahatlar gözlənir, referendum gözlənir, bəlkə proporsional seçki sisteminin bərpa olunması yenidən gündəmdədir, bəlkə bundan sonra bələdiyyə institutlarının gücünün artırılması və rayon məclislərinin və iri şəhərlərdə bələdiyyə başçılarının seçilməsi, bunlar insanlarda müxalif təşkilatlara yeni bir inam yarada və müxalif təşkilatlarda birləşmə imkanları genişlənə və bunda ola bilsin ki, müxalif təşkilatların da güclənmə imkanları olacaq. Lakin, təkcə müxalif təşkilatlar bundan güclənmir. Müxalifətçilik düşüncə və təfəkkürü gücləndikcə, yavaş-yavaş istər-istəməz arzu və istəklərini, həm də niyyətlərini ifadə etmək üçün o müxalifətçilik düşüncəsində və təfəkkürümdə olan insanlar müxalif təşkilatlara meyil edəcəklər və artacaq onu. Mən tamaşaçılarımızı müraciət edirəm ki, efirimizi bəyənin, paylaşın ki, daha çox tamaşaçı bu söhbəti izləsin. İqbal Ağzadə ilə Ümid Partiyasının sədri İqbal Ağzadə studiyamızın qonağıdır. Suallarınızı yaza bilərsiniz, yorumlarınızı göndərə bilərsiniz. İkili fikirlər var. Bəzilər deyir ki, dövlətin yanında olmaq, hakimiyyətin yanında olmaq deyil, amma başqalar da, demək, məsələn, sual verilər, bu bizim müxalifətdirmi? Hətta sual verənlər... İcazə verin, o dövlətin yanında olmaqla, hakimiyyətin yanında olmaq məsələsini izah edeyim. Hər kəs dövlətin yanındadır. Dövlətin yanında olmayan müxalifət olanda, o dövlətdə müxalif olur. Biz, hakimiyyət isə hər şeyi dövlət üçün etmiş olsaydı, müxalifətçiliyə ehtiyac olmurdu. Bütün dönəmlərdə dövlət nə deməkdir? Dövlət komponentlərdən ibarətdir. Dövlət həm cəmiyyət, həm dövlət problemlərini
kompleks şekilde halleden de hakimiyet doğru dürüst adım atmış olur. Ama biz aslında vatanın, dövlətin yanında olmaqla hakimiyyətin dövlət problemlerini həll etmədiyinin fərqində oluruq. Biz bilirik ki, dövlətin bu problemleri var, hakimiyyət də bu problemleri həll etmir və ona görə də müxalifət. İndi dövlətin problemlerinden biri etnik milli separatizm və Azərbaycanda suveren hüquqların bəzi ərazilərdə olunmamasıydı. Bu problem həll olundu, bitdi. Bu demək deyil ki, dövlətin problemleri bitdi. Dövlətin ən böyük problemleri cəmiyyət problemleridir. Cəmiyyət problemleri nədir? Cəmiyyət problemleri insanın haklarından tutmuş, hüquqlarından tutmuş, onun sosial vəziyyəti, onun seçkilərdə münasibətinə azad və bir tərəfli qaydada arzusuna və istəyinə uyğun ifadə etməsi, korrupsiya və rüşvət xorluğunun olmaması, idarə etmə sisteminin asanlaşdırılması, dövlətin təşkil etmə funksiyasının doğru dürüst hakimiyyətin təşkil etməsi və s. Bunlar çox uzun bir məsələdir və ona görə də hesab edirəm ki, bu məsələlərdə də fikir və düşüncələrinizə hörmət etsəm də, amma bir şey aydınlaşdırmaq istəyirəm ki, müxalifət elə belə olur, müxalifət başqa cür olmur. Müxalifət hesab edirsinizsə ki, hakimiyyəti söyməkdir təkcə və yaxud da nə olursa olsun hakimiyyətin elədiyinin əleyhinə danışmaq da yanlış bir şeydir. Biz hakimiyyətin nə elədiyini, niyə elədiyini, necə elədiyini vaxtında, zamanında mövqeyimiz ifadə edir. Amma o şey ki, bütövlükdə hamının mənafiyi üçündür. Mən sadə bir şey qeyd edəcəm. Ham üçündür. Biz onda mövqeyimizi çox açıq qoyuruq ortalığa. Bugün tarixdə biz seçim anındayıq. Biz içimizdə bir problem var. Bu problem həll olunub daxildə. Xaricdən təzyiqlər davam edir. Nə etməliyik? Bu xaricdən gələn təzyiqlərə hamılıq. Siz bir bəyanatla bu problem, bu təzyiqin qarşısında bu bir bəyanat deyil, təkcə görüşlərimiz var, mövqelərimiz var, yazışmalarımız var, münasibətlərimiz var. Onsuz da bu məsələdə siz də dediniz, cəmiyyət onsuz da yektir fikirdədir, müxalifətli iqtidarı. Yəni bu inanmıram ki, müxalifətdə kimsə bu problem, bu məsələni həllinə sevinməsə. Çünki siz söhbətə başlayanda dediniz ki, bizim nəsil bir ömrə sığışdırdı bu problemi. Mən bilirəm ki, siz də döyüşmüsünüz vaxtıyla, hərəkatdan keçmisiniz və sizin kimi insanlar çoxdur. Yəni bu problem cəmiyyət üçün sizin bizim nəsil üçün ağrılı problem idi və bəlkə gənclərdən də çox bizlər şey veririk ki, biz bunun ağrısını yaşamışıq. Ölkə daxilində də, ölkə xaricində də ki, bir məğlub ölkənin əziyyətini yaşamışıq. Amma yenə deyirəm ki, bugün bu məsələdə yektillik onsuz da var. Əlavə bir dəstəyə nə ehtiyac? Əlavə bir dəstəyə ehtiyac daxil üçün deyil deyirəm. Bu xaric üçündür. Xaricdən görsünlər ki, bizim bu istiqamətdə təsir edə biləcək yerlərinin hamısını ölkədə siyasi institutların özləri qapadır və növbəti mərhələdə bizlə bu münasibətlərin, cəmiyyət probleminin həll olunmasında daha səmimi olsunlar. Nəinki bundan istifadə edərək üzərimizə gəlmək. Biz bunu xaric üçün edirik, daxil üçün deyil bu. Bayaq mən sizdən bir sual verdim. Bilmirəm, diqqətim bəlkə yayınıb cavabı tam ala bilmədim sizdən. Bəlkə də vermişsiniz, üzr istəyirəm. Bu ki hansı sahədə ki tənqidlər var, o problemləri paralel olaraq həll edə bilərəm hakimiyyət? Çətin, mən cavab vermədim. Nəysə söhbət qarışdı, onun üzərindən keçdik. Əlbəttə hakimiyyətin görevi budur ki, bunları həll etsin. Edə bilərmi indiki mərhələdə? Mütləq mənada edə bilər. Niyə edə bilmir? Biz hakimiyyətin içərisində deyilik, biz hakimiyyət də deyilik ki, bu suallara aydınlıqla cavab verək. Lakin hakimiyyət bir şeydə səhv edir deyə o səhvin bəhanəsinə və yaxud da o səhvin gücünə biz də niyə bunu etmir deyib daha başqa bir səhv edib də dövləti pis vəziyyətə qoyulmasını istəmirik. Biz dövlət üçün müxalifət də səhv edəndə hakimiyyətin borcunu qapatmaq, hakimiyyət də səhv edəndə müxalifətin borcunu qapatmaq dövlət üçündür. Hakimiyyət edə bilər, o suala hakimiyyətə ünvanladın, niyə etmirsiniz? Ən azı paralel olaraq siyasi məhbusları buraxmaq, əslində amnistiyanın ən gözəl... Əslində bunda hakimiyyət bu problemləri qəbul eləmir, deyir ki, siyasi məhbus problemi yoxdur. Bilirsiniz, qəbul edib etməmək bu ayrı bir şeydir. Azərbaycanda siyasi məhbus problemi var, bunu beynəlxalq təşkilatları deyir, daxildə cəmiyyətdə deyir, biz də deyirik, hər kəs deyir. Hə, biz də indi təbii ki, siyasi parti olaraq hakimiyyətlə münasibətlər sistemində 2020-ci ildən sonra ən azı danışmaq bir imkanlarımız, fikirlərimizi bildirmək imkanlarımız əvvəlkilərə nisbətən çox genişdir. Biz hazırlayırıq Ümid Partiyası olaraq ki, əslində bu münasibətlərdən sonra böyük bir amnistiya haqqına çox böyük ehtiyac var.
Cəmiyyət yeni bir mərhələyə referenduma da getmək barədə danışırlar, bu barədə mesajlar gəlir hakimiyyət kulvarlarından və yaxud da hakimiyyətə yaxınca. Niyə çox danışmır bu haqda? Bax, son yarım ildə, ən azından son yarım ildə bu haqda danışılır ki, referendum gözlənilir, bəzi məsələlər çıxarılacaq, bələdiyyələrin statusu artırılacaq. Hələ bilmirik, o hakimiyyətin problemidir. Hakimiyyət biraz bu məsələlərdə həmişə konfidensial yaşayır. Amma müxalifət tələb eləməlidir, bizimlə bölüş. Biz tələb edirik, biz deyirik bunu, deyirik ki, referenduma nə çıxartmaq istəyirsiniz, bizlə müzakirə edin. Amma bundan... Nə vaxt qaldırmışsınız İqbal Bey? Ən sonuncu, təxminən ay yarım bundan əvvəl bizim hakimiyyət nümayəndələri ilə, demək ki, siyasi partiyalarının iş şöbəsi ilə kontaktımız olub və onda biz demişik ki, biz referenduma çağırırıq. Bir, siyasi... Kontaktlar davam edir hələ? Əlbəttə davam edir. Bir faydası var mı İqbal Bey? Var, mən hesab edirəm, var. Yəni, bu münasibətlər sistemində ən azı... Fayda bilirsiniz nədir? Fayda cəmiyyət görəndə olacaq daha böyük faydası. Lakin hər şey addım-addım başlayır. Amma hələ ki, cəmiyyət görmür. Necə ki, o kontakt var, siyasi diyalog deyil. Bunun ağır bir dövrünə düşmüşük. Əslində, biz onun 2 ilini ağır pandemiya şərtləri altında yaşadıq. 1 ilini Ermənistan-Azərbaycan münasibətləri və problemlər dövrünə indi bu şəkildə. Mən isə bilirəm ki, 2024-cü il yeni mərhələ olacaq. Artıq yenə deyirəm, açıq danışmağın bir mərhələsi olacaq ki, bax, diyalog çərçivəsində getdik, bütün məsələlərə münasibətimizi bildirdiyində isə bilirik ki, fərqli şəkildə danışmaq. Məsələn, biz amnistiyanın tərəfdarıyıq indi. Bu cür böyük hadisələrdən sonra mütləq amnistiya olur. Mütləq böyük amnistiyalar olur və bu amnistiyada isə bilirik ki, hətta hakimiyyət siyasi məhbus hesab etmədi. Lakin cəmiyyətin bu qəbildən hesab etdiyi adamların hamısı həbsdən azad olunmalıdır. Günahı az çox olanın fərq olmaz, heç olmayanın fərq etməz, siyasi baxışlarına görə həbs olunanların. Bütün bunların hamısı yumşaldılmalıdır. Cəmiyyət qələbədən sonra cəmiyyət problemlərinin həlli istiqamətində sərt idarə etmə metodundan daha çox yumuşaq idarə etmə metoduna üstünlük verməlidir. Verməlidir. Gözləntiniz nədir? Gözləntim azdır, açıq deyim. Azdır gözləntim, çox azdır gözləntim. Elə də böyük gözləntim yoxdur. Çünki uzun illərdir biz gözlənti qismində ifadə edirik, lakin onlar çox təəssüf ki, hələ istədiyi effekti və nəticələri vermir. Arzu edirik, danışırıq, çalışırıq bu istiqamətdə ki, olsun fikirlərimizi, düşüncələrimizi bilir. Amma olacaq mı bu hikmətdən? Arzu edirik hissəsi aydındır, amma çalışırıq hissəsi tam aydın deyil. Çalışırıq, biz çalışmağımız nədən ibarətdir? Biz hakimiyyətlə ünsiyyətimiz varsa, diyalogumuz varsa, biz onlarla danışırıqsa, biz danışıqlarımızda bunları qoyuruq. Bu diyalog ictimaiyyət üçün açıq deyil. Siz nə danışırsınız? Çünki bəzən bəzi partiyalardan açıqlamalar gəldi, iddialar gəldi, hətta o diyaloga gedənlərdən bəzilərə açıqlama verəndi. Məlum olur ki, kimi qərargah istəyirdi bu diyalog zamanı, kimi şəxsi probleminin həllini istəyirdi, amma cəmiyyət həll olunub bu neçə ildə? Azərbaycan hakimiyyətindən qərargahımızı da almamışıq. Biz qərargah almamışıq. Siz almamışsınız, amma onlar alıb yəndə nəsələ problem, şəxsi problemlərini. Qərargah da istəməmişik. Qərargahımız da, şəxsi qərargahımızdır Ümid Partiyasının öz qərargahıdır. Heç kimlə də asılacağımız yoxdur bu istiqamət. Amma faydası yoxdur axı. Fayda, bilirsiniz, bəzən yazda əkilən bir şey payızda öz məhsulunu verir. Neçə yaz, neçə payız keçdi Allah işinə? Hələ görünür, Azərbaycan cəmiyyətində münasibətlər sistemi o qədər gərgindir ki və o qədər problemlər idarə etməyə münasibət, elə hakimiyyətin özünün münasibəti, problemlərə münasibət, hakimiyyətin özünə münasibət, o qədər indiyə qədər ənənəvi şəkildə formalaşmamış qaydadadır ki, görünür bunları dəyişmək üçün bir xeyli zaman var. Mən başa düşürəm, hamımızın ömrümüzdən yedir. Amma insanlar da burada itirir, çox itirir. Sağlamlıqlarını itirirlər, insanlar yaşam tərzində ağırlıqlar, çətinliklər və s. bir də görürsən ki, yarımçıq qırılmış ömürlər var. Amma tarix də bizim ömrümüzlə ölçülmür. Bəlkə heç bizim ömrümüzdə nəyəsə yetməzdi. Necə ki, Azərbaycanın suveren hüquqlarının bərpasını görməməyə 10 minlərlə, 100 minlərlə, bəlkə milyonla insanın ömrü yetmədi. Çalışırıq bu istiqamətdə. Nə zaman olacaq? Bu, yəqin ki, təkcə İqbal Ağazadənin verə biləcəyi cavabdan asılı deyil. Mən çox istərəm ki, bu tez olsun. Amma burada düşüncə, Şahnaz xanım, olduqca önəmli rol oynayır. Biz
təəssüf ki, iktidarın və müxalifətin düşüncəsi, cəmiyyətin bütövlükdə düşüncələri bir-birinə çox oxşuyur, həddən artıq oxşuyur. Fərqli yerlərdə olsaq da, fərqli mövqələrdə olsaq da düşüncə oxşarlığı var bizdə. Bu da görünür yaşadığımız mühitdən asılıdır, məşhur bir sözdə. Nədə oxşarlıqdır? Hər bir şeydə. İnsanların fikrinə hörmət etməkdən tutmuş, fərqli fikrə dözümlülükdən tutmuş. Eyni iktidarın fərqli fikrə necə dözümlüdürsə, əksər müxalifətdə... Dözümsüzlük demək istəyirsiniz. Yəni, nə qədərdir nağarası dözə bilirsə, o qədər də cəmiyyət özü dözür. Müxalifət yıpranı var artıq. Bəli, yəni çox, yox, çox belə, bilirsiniz, bu daha çox bəlkə durğunluqdan və yaxud da nəticəsizlikdən və yaxud da ümidsizlikdən irəli gələn bir şeydir. Amma mariflənməlidir, çox mariflənməliyik. Cəmiyyətdə mən demirəm kimlərsə, deyirəm özümüz, hamımız bir yerdə mariflənməliyik. Bizim bu problemimiz var, ciddi problemimiz var. Bugün inanın sizi, demokratik seçki keçirilik desək, demokratik seçki keçirilsə, Atatürk'ün ilk parlamenta baxışı qədər elə sizlər, cəmiyyətin ziyalıları, düşünən hissəsi, ağıllı hissəsi, belə deyək, ağrı ilə cəmiyyət problemlərini qəbul edən hissəsi o parlamentdən təəssüflənər. Çünki hələ insanlarımızın özü də, seçilmək istəyənlərin özü də, böyük əksəriyyəti, o deyilən keyfiyyətlərdə deyil, cəmiyyətin umumi problemləri, uzun illərin nəticəsizliyi, ümidsizliyi yıpradıb çox şeylər. İqbal bəy, sual verəcəm, amma öncə tamaşaçılarımızdan ricam var ki, verişimizi bəyənin, paylaşın ki, daha çox tamaşaçı bizi izləyə bilsin və suallarınızı göndərə bilərsiniz. Xahiş edirəm, bu platformada təqrə yol verməyin, tənqidlərinizi verin, tənqidlərinizi eləyin, suallarınızı səsləndirin, şərhlərinizi verin, amma heç kimi, heç kəsi, heç bir siyasi qüvvəni təqrə etmədən bunu həmişə sizlərdən xahiş edirəm. Bayaq dediniz ki, sabah vaxtı çatacaq ki, biz bu problemləri qaldıraq. O sabah hansı sabahdır? Bir il sonra, iki il sonra? Yox, biz problemləri qaldırırıq. O sabah birinci növbədə xarici təzyiqlər və bu məsələlər bir qədər normallaşandan sonra. Yəni, qəbul edin, bugün qəbul etsin, hamı da qəbul etsin ki, hələ təzyiqlərdən qurtarmamış, hələ bilmirik nə olacaq, necə olacaq. Sanksiyalar üçün hər ağızdan bir avaz gəlir. Azərbaycana münasibətdə hər ağızdan bir avaz gəlir. Rusiya hələ istəklərini tam şəkildə ifadə edə bilməyib. Rusiyanın hələ qoşun hissələri orada. Nə olsun ki, biz təkcə bayrağımızı ucaltdıq da qutardı. Əsas ucaltmaq deyil bunun, həm də təzyiq olan hissələrinin hamısını kəsib atmaqdır. Mən hesab edirəm ki, yaxın 3 ay ərzində bu problemlərin böyük əksəriyyəti öz həllini tapmış olacaq. Ən azı bizim üçün bir aydınlıq mənzərəsi cızılacaq ki, nə olacaq? Avropanın münasibəti necədir? Rusiyanın münasibəti necədir bu məsələlərə? Biz haradan başlayıb, harada qutaracaq? Bu məsələlərdə gözləntilərimiz nədir? Nə etməliyik və s. Bu çox qısa zamanda öz həllini tapacaq və biz o mərhələyə qədər bizi sağdan, soldan, dövləti xaricdən və daxildən ən azı hamımız birlikdə mühafizə etməyə bacarmalıq. Bizim başqa yolumuz yoxdur. Biz bu səhvləri 88-də eləmişik, 92-də eləmişik. Əbülfəz Elçibəy rəhmətliyin hakimiyyət dönəmində torpaqlar işğaldan azad olunurdu. Ağdara istiqamətində 12 iyun 92-ci ildə başlayan hücumdur. Azərbaycan müxalifətinin böyük əksəriyyəti danışçılıqla məşğul idi. Xarici dövlətləri yanında idi. Axırı bilirsiniz nə oldu? Azadlıq haqqına 907-ci əlavəni qəbul etdilər. Biz də az qalış xalçı kimi qiymətləndi. Ha, burada sevinirdilər, hakimiyyət yıxılacaq. Bu dövlət idi, hakimiyyətə deyildi ki, o hakimiyyət getdi. 907-ci əlavə azadlıq haqqına bugün də qüvvədədir hələ. Çox təəssüf ki, bəzən ona istinad eləməyə çalışanlar var. Yəni, bu tipli şeylər var. Bu tipli şeylərdən birgə adlamaq lazımdır. Bu, adamlara deyil bu təzyiqlər. Nədənsə bu məsələdə həmişə cəmiyyət və müxalifət anlayış göstərməyə çalışır, amma hakimiyyətin o topluma qarşı, müxalif qüvvələrə qarşı addım atmasını görmürük. O da hakimiyyətin düşüncəsidir, o da onun problemidir, mənim problemim deyil. Mən üzərimə düşən görəvi yerinə yetirirəm. Mənim üzərimə düşən görəv dövləti müdafiə etməkdə istənilən bir haldır. Hakimiyyət onu düşünmürsə, tarix qarşısında onun da öz məsuliyyəti var. O məsuliyyətlə də özü cavab verəcək. Mən onun əvəzinə cavab verəcəyim. İqbal bəy, verəcəyim sual xoşunuza gəlməyə də bilər, amma... Buyurun.
Hakimiyyət uzun illərdir ki, bizim Qarabağ problemimiz var, bu boyda problemi həll eləməliyik deyə-deyə. Digər vacib məsələləri, tutaq ki, bayaq dediyimiz demokratiya, insan haqları, korrupsiya, bu problemləri, köhlü, fundamental problemləri məhz bu Qarabağ problemi altında gizlətməyə çalışdı. Bugün siz də bu... Qutardı. Qutardı. Siz də dövlətə dəstək veririk deyə sanki hakimiyyətə dəstək verirmiş kimi görünürsünüz. O da sizin baxışınız. Mənim hakimiyyətə dəstək versəm, nə Şahnaz xanımla cəzalacağım, nə cəmiyyətin heç bir fərdindən cəzalmayacağım. Siyasi institutam, bəlli bir kəsimik, bəlli bir sayda insanıq, oturacaq, müzakirə edəcək, qərar verəcək. Heç kimdən də çəkinmirik. Hakimiyyətin yanında olanlar cəmiyyətdən çəkinirmi ki, cəmiyyətin onlara münasibətindən çəkin, biz də çəkinməyəcəyik. Biz də hakimiyyətə dəstək vermirik, hakimiyyətin yanında deyirik, hakimiyyəti müdafiə etmirik. Biz dövləti müdafiə edirik və dövlətin yanındayıq. Bundan ötürü də qorxmuruq, fikrimizi də açıq ifadə edirik. Kiməsə çəkinəcəyimiz bir hal yoxdursa, yoxdur ki, bununla bağlı biz fikrimizi dolayısıyla deyək. Bu da sizin... liderinin fikirlərinə bənzər. Bu da bilirsiniz nədən irəli gəldi. Biz hələ sanki bir missiya qoyulub. Yox, siz bununla onu yerinə yetirirsiniz. Siz də bununla bağlı da onu ifadə edeyim ki, çox təəssüf ki, böyük əksəriyyət də dövlət hakimiyyət məsələsinə hələ ayırd edə bilmir. Elə bir yerdə başa düşür onunla. Mən bir şey deyim sizə. Sizcə bəzən eşidirik, hakimiyyətə işləmək falan. Mən hakimiyyətə işləmək lazım olsa, mən hakimiyyətdə olanların hansından düşüncə, qabiliyyət, bacarıq, şəxsiyyət, görkəm etibarı ilə zəifəm, mən dolayısıyla hansısa bir yolla gedib hakimiyyətə işləməliyim. Niyə? Gedirim ilə hakimiyyətin yanında duraram. Orada olanların hansı mənlə, hansı keyfiyyətinə görə. Bu mənim baxışımdır, bu mənim düşüncəmdir, bu mənim təfəkkürümdür. Mən problemlərin həllini bu istiqamətdə görəm. Mənlə bu istiqamətdə görən insanlar da mənlə bir partiyada birləşib. Mən niyə kimləsə qorxmalıyam, kimləsə çəkinməliyəm və mən dolayısı yolla, alt yollarla sən demə hakimiyyət dəstəkləyirəm. Niyə? Mən bir problemim var. Hakimiyyət dəstəkləsəm, ermənini dəstəkləmirəm ki, hakimiyyət dəstəkləyirəm də. Və hakimiyyəti dəstəkləyən də nə qədər desəniz adam var. Naziri var, deputatı var, cəmiyyətin içərisində var, sıravisi var, jurnalisti var. Mən də onlardan biri olaram. Nədən çəkinirəm ki? Niyə bunu dolayısı yolla etməliyəm? Bu təfəkkürlər, təəssüflər olsun ki, biraz bizim cəmaat konspirologiyanı sevirə belə bir alt yapıda sanki nəsə bir şey tapmış kimi ki, filan kəs sən demə hakimiyyətə işləyir. Biri bir şey yoxdur. Bu mənim düşüncəmdir, dostum. İqbal bəy, sizcə niyə o təsəvvürlər yaranır? Yenə deyirəm, cəmiyyət problemləridir bu. Cəmiyyət problemləridir. Niyə cəmiyyət problemləridir? Əgər o, tutaq ki, fədakarlığı görmürsə, bilmirəm, o cəmiyyətin fədakarlığı, cəsarəti görmürsə. Baxın, cəmiyyətin fədakarlıqda, cəsarətdə, flanda, bütün bunların hamısı zamanında gözəldir. Başqa bir halda boş qazan taqqılısı çıxartmağın ehtiyac yoxdur. Buradan studiyada nə asım kəsim, nə var ki, söz danışmağa, nə var ki? Lap belə biraz da Tamara Fason danışım. Bu heç nəyi dəyişmir. Mən siyasətlə məşğulam. Söhbət Tamara Fason danışmaqdan geçmir. Siz də bilirsiniz ki, hakimiyyəti tənqid edən siyasi liderlər var ki, bugün həbsxanadadırlar. Kim məsələn? Partiya sədri. Kim? Quba Dibadoğlu. Mən yatanda Quba Dibadoğlu çöldə kef eləyirdi. Mən həbsxanada olanda. Və 2003-cü ildə Quba Dibadoğlu... 20 il öncəni misal gətirir. Nəyi misal gətirməliyəm? 2023-cü ildə Quba Dibadoğlu digərləri kimi yaxşı mübarizə aparmış olsaydı, 2023-cü ildə hakimiyyət dəyişərdə hakimiyyət olmazdı. Həmin partiyada olanda haradaydı? Harada mübarizə aparırdı? Niyə aparmırdı? Həmin partiyada digərləri həbs olunmuşdu. O niyə yox idi? Yaşı çatmırdı? Danışmayın belə şeylər. Belə şeylər adamlar arasında... Adamlar arasında münasibəti... Adamlar arasında... Mənzərə yaratmaq istəmirəm. Adamlar arasındakı münasibətlər və çoğlanmaq. Tənqiddən danışıram. Tənqid, yenə deyirəm. Mənim edə biləcəyim... Tənqidlər ki, olmalıdır hakimiyyətin ünvanına. Bugün onu biz müxalifətdə çox az hallarda görürüz. Yenə deyirəm, hansı dönəmdə ən kəskin tənqidlərimi parlament tribunasından eləmişəm, heç yerdən yox. Heç kimdə o parlament tribunasından mənim qədər kəskin tənqid edəm. Ən kəskin çıxışınız nə olub? Xatırada gəlin. Mənə də xatırladığını tamaşa çağırıq. Açın, qarşınızda da YouTube kanalın hakimiyyəti istifaya çağırmaqdan tutmuş. Nazirlər kabinetini istifaya, hakimiyyəti, nazirlər kabinetini demirəm. Hakimiyyəti istifaya çağırmaqdan tutmuş. Nazirlər kabinetini istifaya tutmasından tutmuş. Rüşvət, korrupsiyaya qədər hər şey adı bağlı. Açın, ünvanlı, adlı tənqid. Buyurun YouTube kanalı, sizin qarşınızda kompüter var, açıb qoya bilərsiniz. Hər şey o. Mən
zamanında bir siyasetçi olarak nəyinə bax demək lazım olduğumu kifayət qədər ciddi dərk edən adam. Mən bugün üçün Azərbaycan müxalifətində bu millətin, bu dövlətin, cəmiyyətin mənafiyi nə itərə bilir, onu kifayət qədər gözəl bilirəm. Özü təkcə mən bilmirəm, partiyam bilir və partiyam bunu müzakirə edir, qərar verir, nəyi necə etmək lazımdır. Bu təkcə İqbal Ağazadənin düşüncəsinə və baxışına görə deyil. Və burada bu partiyada 300 nəfər, 500 nəfər adam deyil. Minlərlə adam var, bunun rayon təşkilatları var, müzakirə edirlər, qərar verirlər. Yenə deyirəm, kimin xoşu gəlmirsə bu partiyanın bu mövqeyindən, seçkidə səs verməz. Lap xoşu gəlmək istəyən varsa ki, xoşum gəlir Ümid Partiyasına, amma qərarından xoşum gəlir. Buyursun, qoşulsun, partiyaya gəlsin, strukturlarda təmsil olunsun, qərar qəbul edərkən təsir etmək imkanlarından, yəni rəhbərlikdə təmsil olunmaq şanslarını dönəsin. Yoxsa bir partiyanın bu qərarı xoşuma gəlmir, bu çıxışı xoşuma gəlmir deyə bir cəmiyyətin ayrı-ayrı, həm də mənlə bir yerdə olmayan fərdi, partiya ilə bir yerdə olmayan fərdi yalnız seçkilərdə mövqeyi ifadə edə bilər. Siz apardığınız mübarizəni yetərincə effektiv sayırsınız mən, bir müxalifət partiyası kimi? Mən heç bir dönəmdəki mübarizəmizi yetərincə effektiv hesab etmirəm. O zamana qədər ki, hakimiyyətə gəlməyəcək. Hakimiyyətə gələndə deyəcəm effektivdir. Çünki bizim vəzifəmiz hakimiyyətə gəlməkdir. Nizamnaməmizdə bu yazılıb. Hakimiyyətə gəlmək uğrunda mübarizə aparan partiya. Biz necə effektiv mübarizə... Sizcə sabah seçicə sizə səs verəcək? İqbal Ağazadəyə prezident seçiləni. Mütləq mənada. Azərbaycanda... Niyə? Bax, hansı cəhətinə görə hesab edirsiniz ki, seçicə, İqbal Ağazadəyə səs verməlidir? Onu seçicidən soruşarsınız. Niyə İqbal Ağazadəyə bir dairədə heç kimin Azərbaycan müxalifətindən, heç kimin olmadığı qədər səs verib, dəstək verirlərsə, onu da soruşarsınız. Seçicidən mənlə bərabər seçkilərdə, parlament seçkilərində, bütün dönəmlərdə, 2005-də də, 10-da da, 15-də də, 20-də də, bütün müxalifət düşərgəsində olan namizədlər olub. Bircəciyinin seçki təbliğatını, yenə də deyim, YouTube-da var, çıxardın, qoyun ortalığa, deyin ki, o dairənin seçkiləri sən demə o müxalifət nümayəndəsindən bunun qədər səs veriblər. Və yaxud da bunun qədər onu dəstəkləyiblər, elə bir nümunə qoya bilməzsiniz ortalığa. Mümkün deyil. Mən yenə deyirəm, bu mənim iddiam deyil ha, YouTube-da bunlar hamısı var, açıb qoya bilərsiniz. Əgər jurnalist araşdırması aparmaq istəyirsən. Dairə seçim komissiyasında verilən... Dairənin xeyr, toplantılardan, seçki toplantılarından dairədə mənim haqqımı yeyiblər. Başqa bir şey. Mənim haqqımı yeyiblər 2015-də də, 2020-də də. Lakin... Aparılan təbliğat materiallarına baxın, görün hansı seçkini, ATƏT-in müşahidə missiyası, hətta 2020-ci seçkini dedi ki, prezident seçkiləridir burada. Yəni, bir dairədə niyə belə seçki bu qədər adam yığışsın və bu qədər insan bir adamı dəstəkləsin ki, bu qədər namizəd olur. Ona görə də... Bu qədər dəstək yolu ola, siz dairədən seçilə bilmirsinizsə. Mən seçilə bilmirəm, yox. Hakimiyyət seçkinin nəticələrin... Tanımır. Bu onun problemidir. Mənim problemim deyil. Həm də cəmiyyətin problemidir. Mənim əgər... Amma təkbar... sizin heç bir burada günah demeyim. Məsuliyyətim var. Məsuliyyətim var əlbəttə. Mənim də var məsuliyyətim. Lakin mənim qədər cəmiyyətin... Sizcə siz niyə bacarmırsınız? Əgər dəstəyiniz varsa, seçici dəstək verirsiniz. Çünki ölkədə umumi seçki abavasını tək İqbal Ağazadə yarada bilməz. Bütün siyasi institutlar yaratmalıdır, bütün namizədlər yaratmalıdır. Hər kəs və həm də seçkiyə münasibət, adamlara münasibət yox, demokratiyaya, qanunlara münasibət şəklində təsbit olunmalıdır. Nə qədər ki, İqbal Ağazadənin haqqı yeyiləndə, siyasi institutlar, İqbal Ağazadənin haqqıdır, başqasının haqqıdır, demokratiyanın haqqı deyil, xalqın haqqı deyil, bir siyasi partiya nümayəndəsinin haqqıdır deyib üzərindən keçəcəksə, demokratiya Azərbaycanda təsbit olunmayacaq. Bunu siz üçün yıl dəstəyə vermirlər sizə? Sadəcə düşüncələrə o qədərdir. Dünənə qədər bərabər yol gəlirdiniz. Çox dəyişdi? Düşüncələri o qədər kəsir, ağılları o qədər kəsir. 2003-də də... Başqa səbəblər axtarılır. Yox, heç bir başqa səbəb yoxdur orada. Çünki mən 2003-cü il seçkilərində də, indi bir yerdə gedənlərin 2003-cü il seçkilərində də bir-birinə münasibətini görmüşəm. Hamı bir-birinin ayağından dartıb, bunu da onda görmüşəm. 2005-ci ildə bir yerdə olmayıb, bir-birinin ayağından dartan görmüşəm. Və mən hər zaman qeyd etmişəm ki, demokratiyaya münasibət belə ola bilməz və bununla demokratik cəmiyyət quruculuğu əldə etmək olamaz. Mənim haqqım deyilən anlayış yoxdur seçkidə. Flankəsin haqqı deyilən anlayış yoxdur seçkidə. Seçkidə xalqın haqqı deyilən anlayış var. Xalq səs veribsə, sənin sevmədiyin, səninlə
antagonist münasibətli olan, düşmən münasibətində olan hətta adamdırsa, xalq səs veribsə, sən o xalqın səsini qorumaqda onun qədər müşəlləfsən. Onun qədər sənin məsuliyyətin var. Sən bunu etməyəcəksənsə, edə bilməyəcəksənsə, bu sənin problemindir artıq. Cəmiyyətin və digərlərinin problemi deyil. Çox təəssüflər olsun ki, bizim yanaşmalar bu şəkildədir, bilirsinizmi? Baxın, adlarını çəkmək istəmirəm, insan haqlarına münasibətdə baxın. Adamla dost olmayan adamlar tutulur, dost olmayan. Və yaxud da kürsüz onun haqqı müdafiə edə bilmir. Dəhşətli bir şeydir, bilirsinizmi? Halbuki bu insan haqlarıdır, onun haqqıdır. Onun haqqıdır. Mən siyasi məhbuslardan adını çəkmək istəmirəm biri, bir dəfə bir həbsdən azad olunandan sonra yaxınlaşdı, görüşdü, dedi, təşəkkür edir, mən heç gözləməzdim ki, siz məni müdafiə edərsiniz. Dedim, mən sizi müdafiə etməmişəm ki, mən haqqı müdafiə eləmişəm. Mən sizinlə bugün də müdafiə etmək sizi heç ağlım ucundan ki, haqqın pozulubsa haqqının yanında olacaq. Siz hesab edirsiniz ki, yetərincə dəstək verirsiniz digər müxalifət partiyalarına? Hər şey biraz da qarşılıqlıdır. Mən çalışıram ki... Demək ki, siz də yox, çox yanaşırsınız. Yox, mən çalışıram ki, maksimum dərəcədə ümumi prinsipləri gözləyim. Amma ümumi prinsipləri gözləyərkən bəzən... Biz də siz insan, onlardan fərqlənməzdiniz, İqbal bəy. Yox, indi mi? Cavabınızına. Yox, cavabım, mən gerçək sizə deyirəm. Mən sizə deyirəm ki, mən çalışıram ki, ümumi prinsiplərlə bu məsələlərin hamısına yanaşım. Lakin bəzən insanıq, bizim də emosiyalarımız var. Və bəzən görürsən ki, o emosiyalar bizə üstün gəlir, amma çalışıram onu hər zaman qapadım, olmasın. Onlar da eyni cavabı verə bilər ki, bizim də emosiyalarımız bizə üstün gəlir. Mən onlara haqq qazandırmıram. Sadəcə, yəni ki, sizin yanaşmanıza cavab olaraq deyirəm. Kəş mənim qədər edəydilər. Kəş mənim qədər, haqlarını müdafiə etdiyim qədər hamısının ümumi problemlərə yanaşıydılar. Çox təəssüf ki, belə deyil. Kimlərə dəstək vermişsiniz ki, indi peşmansınız? Heç kimə mən heç vaxt peşman olduğumu şey etmirəm. Mən heç peşman deyiləm. O, mənə yenə deyirəm, mən adamları nə müzakirə etmirəm, nə adamları müdafiə etmirəm. Mən prinsipləri müdafiə edirəm. Mən prinsiplərlə yaşayan adamam. İqbal bəy, elə bir siyasi qüvvə varmı ki, sabah 2003-cü ildə dəstək verdiniz, bir siyasi qüvvəyə dəstək verdiniz və həbsə doldunuz. Amma tutaq ki, 2024-də, 2023-də qəfildən seçki keçirilsə, dəstək verəcəyiniz qüvvə varmı, yoxsa? O, situasiyadan asılıdır. Situasiyadan asılıdır və cəmiyyətin umumu abahvasından asıldır. Biz illa da mənəm deyə bir iddiamız yoxdur. Amma biz, az əvvəl deyirdiniz ki, biz nizamnamədə yazılıq. Yox, yazmış, prezident... hakimiyyətə gəlmişik. Amma hansı dönəmdə gələcək? İlla da mən olum deyə hakimiyyət elə bir birinci şəxsindən ölçülmür ki. Hakimiyyətə gələrik, ortaq gələrik. Ola bilər ki, bölgələrdə razılaşacağımız məqamlar ola bilər. İndiki anda adını çəkəcəyiniz qüvvə yoxdur. İndiki anda adını çəkəcəyimiz qüvvə yoxdur. Təəssüflər olsun ki. Təəssüf olsun ki, deyirsiniz. Bəli, deyirəm. Çünki münasibətlər sistemini o qədər gərginləşdiriblər ki, hətta adamlar bir-birinə salam vermək niyyətində deyil. Çox təəssüflər olsun ki. Çox təəssüf olsun ki, bu münasibət sistemini yaşayırlar və demokratik ölkə qurmaq istədiklərini deyil. Adamlara məclisdə salam verirsən, adamı bir görsün, yüzünü çevirir. Başa sala bilmirsən ki, adam, mən sənin şəxsinə öz salam vermirəm. Statusuna salam verirsin. Statusuna, yox. Onun cəmiyyətdə bir siyasi institut olaraq, hörmət əlaməti olaraq siyasi institutlar arası münasibətə görə salam verirəm. Yoxsa statusa görə mən heç kimə salam vermirəm. Mən onun cəmiyyətdəki münasibətlər sistemini yaxşılaşdırılmasına görə onunla münasibətlər sistemini ən azı cəmiyyət münasibətləri ilə ölçürəm. Yoxsa statusuna görə mən niyə adama salam verməliyəm? Mənim statusumla onun statusunun arasında bəlkə müqayisədə 50 dəfə artıq. Onda salam verəcəyiniz nə qədər adam qalıb? Çox da elə, şükür Allah. Var. Çox. O zaman hakimiyyətə gəlmək istədiyiniz adamlar da yəqin ki var, elə mi? Bizlə hakimiyyətə gəlmək istəyən, bərabər gəlmək istəyən çox adam var. Bizim gəlmək istədiyimiz də hər halda olsa şad olar. Biz elə hər dəfə deyirik ki, kəşk ki, bölkədə bir ədalətli seçki keçəydi və hamı kəşk deyirdi və kimin hansı gücə, hansı potensiala malik olduğu bəlli olardı. Sülh məramlarla bağlı, hələ ki, vaxtımız var, təxminən bir 5-10 dəqiqə vaxtımız var. Buyurun, mənim də 5 dəqiqə vaxtım var. Aha, lap yaxşı, davam edəyək o zaman. Sülh məramlarla bağlı, onların ölkədə qalmasına necə baxırsınız? Mən sülh məramların, yox, ümumiyyətlə Azərbaycan ərazisində hansısa bir ölkənin hərbi qüvvəsinin olmasının qətiyyətlə əleyhinəyəm. Situasiya belə gətirdi ki, 10 noyabrda
Zorən Rusiya soxuldu bura. Azərbaycan hakimiyyəti məcbur qaldı bu məsələlərdə. Və gətirdi indi. Yəni etiraz edə bilməzdi də sizcə? Yox, mümkün deyildi. Mümkün deyildi. Çünki Rusiya Ukrayna müharibəsi də başlamamışdı. Analogiyasını Azərbaycanda başlayardı. İstəyərdi bunu eləməyə və gücü də çatırdı. Heç kim də onu dur deyə bilməyəcəkdi. Və dur demək niyyətləri də olmayacaqdı başqa ölkələrin. Çünki Erməniyə münasibətlər, Ermənistana münasibətlər çox təəssüflər olsun ki, fərqli yanaşırlar. Gətirdi. İndi 25-ci ildə bunların ən pis halda noyabr ayında vaxt qurtar. Mən vəziyyətin gərginləşdirilməsinin tərəfdarı deyiləm. Daha tez danışa bilərlər, danışsınlar. Çünki Rusiya qüvvələrinə ehtiyac yoxdur burada. Rusiya sülh məramları ona görə buradaydı ki, adı sülh məramlarıdır dırnaq arasında. Biz erməni tərəfindən dava etmirik. Putin ən son Bişkekdə görüşlərində qeyd etdi ki, dünən biz iki tərəfli, yox, üç tərəfli müqavilə bağlamışdıq. Bugün bir tərəfli qaydada Rusiya qoşunları Azərbaycan torpağında, Azərbaycanla bununla bağlı danışıqlar aparacaq. Çox güman ki, bir qədər vəziyyət sakitləşəndən sonra Azərbaycan tərəfi də hansı yolla, necəsə Rusiya hökuməti ilə dil tapacaq və qoşunlar Azərbaycandan çıxacaq. Ən pis halda noyabrın axırına qədər, onuna qədər Rusiya qoşunları 2025-ci il buradan çıxacaq. Qalma ehtimalı sıfıra bərabər. Sizcə ona kimi arada xeyli fərq var, zaman var. Sizcə bir səbəb tapıb qala bilməyəcək? Yox, səbəb tapılmayacaq. Əminəm, reintegrasiya üçün. Bu Rusiyadır. Bu olsun, Rusiya olsun. Bəs özünüz deyirsiniz. Dünyanın dəstək verdiyi Ukraynanın belə qarşısında hərəkət düşük gətirir. Amma burada... Mən Rusiya tərəfdarı deyiləm. Bilirəm, mən sizi tanıyıram. Vətəndaş olaraq istəyirəm. Amma mən də sizə deyirəm ki, bu imkansızdır. Mümkünsüzdür. Bu qatar gedib. Mən 24 saatlıq o 19-dan terror əməliyyatına, sentyabrın 19-unda başlayandan sonra bir yazı yazmışdım. Kim uduzdu? Orada bir mənalı qənaətim bu idi. Bütün olanlara baxmayaraq, uduzan Rusiya oldu. Rusiya çox təəssüf deməyək, çox sevindirici haldır ki, son illərdə bütün hesablamaların hamısını yanlış hesablayır. Ukrayna ilə də bağlı yanlış hesablayıb, Azərbaycanla, Cənubi Qafqazla da bağlı yanlış hesabladı. Hesablamaları doğru çıxmır bizim xeyrimiz olaraq. Xoşbəxtcəsinə bunu qeyd edirəm. Və Rusiya gedəcək bu bölgədən, qalmayacaq. Hələ ki, dirəniş göstərir. Yox, mən sizə deyim ki, bununla bağlı böyük bir dirənişi, böyük bir fikir ayrılığı da yoxdur. Getməklə bağlı Rusiya artıq o həqiqətləri... Məsələ sizin dediyiniz kimi çox sadədirsə, niyə getməkdir? Çox sadə də deyil, amma məsələ bundadır. Rusiya qəbul edib, Rusiya o məşhur feletonda deyildiyi kimi bəlkə də qaytardılar düşüncəsinə yaşayır, bəlkə 5-3 adam qalxıb. Onu da qeyd edeyim ki, keçmiş Dağlıq Qarabağ arasında cəmi 8 erməni qalıb. Artıq erməni yoxdur, ondan artıq erməni yoxdur. Cəmi 8 erməni var. Və orada 1947-di Rus sülh məramlısına ehtiyacı yoxdur. Bunu Rusiyada gözəldir. Neçə erməni qalıb dediniz? 8. Hardan bilirsiniz bunu? Nə fərqi var, hardan bilirəm? İnformasiyanın mənbəyinin nə aidiyyatı var? Yəni, nə qədər etibarlı qaynaqdır? Etibarlıdır. Bunu Beynəlxalq Qırmızı Xaç Komitəsi rəsmən dedi. Amma əvvəl başqa rəqəm demişdilər. Yox, cəmi 8 adam qalıb dedi. Bunu Beynəlxalq Qırmızı Xaç Komitəsi... Amma siz də bayaq dediniz ki, hələ biz vaxt verməliyik, imkan verməliyik, bəlkə qaydanlar oldu. Yox, heç kim qayıtmayacaq. Biz sadəcə olaraq vaxtı ona görə veririk ki, sabah siz dediyiniz Rusiya var, Ermənistanda hakimiyyət dəyişəndən sonra oradakı vəziyyətdən istifadə edib 5-10 min adamı dartıb zorla bura gətməz. Reinteqrasiyanın vaxtı bitib Azərbaycan bu məsələlərdə vaxt qoymuşdur. İstəyirsən vətəndaşlığı qəbul edə, gəl. İstəmirsən 50 gündən sonra vaxt bitib. 50 gündən sonra qayıtışda artıq sən Azərbaycan vətəndaşı ola bilməzsin. Bu qədər sadə. Tamam, bizim vaxtımız efirdə yekunlaşır. İqbal bəy, çox sağ olun ki, gəldiniz və bəzi mətləbləri aydınlıq gətirməyə çalışdıq sizlə. Birdən bayramınız mübarək. Təbrik edirəm. Tamaşaçılarımızın da bayramı mübarək olsun. Bugün 32 il keçir ki, Azərbaycan müstəqillik haqqında konstitusiya aktını qəbul edib 32 il öncə və bu 32 ildə çox mərhələlərdən, çox sınaqlardan, bəlkə də məhrumiyyətlərdən belə demək olar, keçdi Azərbaycan, amma bu il birinci dəfədir ki, bütün ərazidə suverenliyini bərpa edib və bundan sonra nə olacaq? Son günlər biz elə siyasətçilərlə bunu danışırıq ki, Azərbaycan o gözlənilən adımları atacaqmı, xüsusən də insan haqları sahəsində və demokratiya sahəsində gözləntilər
kimi də azdır, kimi də çoxdur, amma hər şey yəqin ki zaman göstərəcək. Biz sizdən ayrılırıq, elə zamanımız da burada yekunlaşır. Birazdan bizim efirimizdə təxminən 20 dəqiqə sonra xəbərlər olacaq. Xəbərlərdən bir qədər sonra isə axşam söhbətini izləyə biləcəksiniz. Siyasi şərhçilərimiz Ali Yaqublu və Şahin Cəfərlinin təqdimatında. Mən sizlə sabaha kimi sağollaşırıq, sağollaşıram. Görüşərik, sağlıq olsun.